Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Rusiya Federasiyasının xarici işlər naziri Sergey Lavrovun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Hörmətli Sergey Viktoroviç, sizi Bakıda yenidən salamlamağa şadam. Sizin bu səfəriniz zərəfəsində mən bundan əvvəlki görüşümüzü xatırladım. Şadam ki, sizin Bakı səfərinizdən yarım il sonra biz münasibətlərimizdə müsbət dinamikanın davam etməsini məmnuniyyətlə qeyd edə bilərik. Elə bu gün mənim Vladimir Vladimirovich Putinlə telefon söhbətim olub. Biz bir-birimizi ümumi qələbəmiz münasibəti ilə, faşizm üzərində qələbə münasibəti ilə şəxsən təbrik etdik və faşistlərin, faşist əlaltılarının qəhrəmanlaşdırılması cəhdləri ilə əlaqədar yanaşmalarımızın vahid olduğunu bir daha bildirdik. Dünyanı faşizmdən xilas etməyə imkan vermiş, Avropanın və dünyanın bir çox xalqlarını azad etmiş bu böyük qələbəyə əcdadlarımızın töhfəsini qeyd etdik. Sizin bildiyiniz kimi Vladimir Vladimiroviçlə biz daim dialoq aparır, müntəzəm əlaqə saxlayırıq. Biz həm ikitərəfli gündəlik çərçivəsində, həm də bizim regionda münaqışadan sonrakı inkişafla bağlı vəziyyət çərçivəsində çox fəal qarşılıqlı əlaqə saxlayırıq. Deməliyam ki, əlbəttə indiki vəziyyət, münaqişədən sonrakı vəziyyət bütün səviyyələrdə daha sıx əlaqə saxlamağın zəruri olduğunu diktə edir. Mən onu da bilirəm ki, siz Azərbaycanlı həmkarınızla çox sıx əlaqə saxlayırsınız. Bütün bunlar ona gətirib çıxarır ki, biz müsbət inkişafı, təhlükəsizliyin sabitliyini möhkəmlənməsini, hərbi əməliyyatların yenidən başlanması risklərinin minimallaşdırılmasını və tariximizin bu qara səhifəsini çevirmək istəyini müşahidə edirik. Hər halda Azərbaycan buna hazırdır. Yüksək səviyyədə dəfələrlə səslənmiş bəyanatlar kommunikasiya layihələrinin inkişafı məsələsində bizim mövqeyimizə dəlalet edir. Bu barədə Noyabrda müharibənin yekunları üzrə bəyanatda da deyilib və bu istiqamətdə çox fəal iş aparılır. Bildiyiniz kimi bu yaxınlarda, 2 həftə bundan əvvəl Moskvada geniş iki tərəfli gündəli yüzrə Rusiya-Azərbaycan hökumətləri arası komissiyanın iclası, hətta 3 ölkənin baş nazirlərinin müavinlərinin üç tərəfli görüşü keçirilib. Mənim fikrimcə həmin görüşdə birgə bəyanatın mühüm bəndinin, nəqliyyat dəhlizlərinin açılması bəndinin reallaşması üzrə önəmli addımlar atılıb. Biz öz tərəfimizdən dəmir yolu infrastrukturunun və avtomobil yolları infrastrukturunun bərpası üzrə fəal iş aparırıq konkret müddətlər nəzərdə tutmuşuq və bu layihənin ən yaxın vaxtlarda reallaşması üçün həmin müddətlərə riayət etməyə çalışacağıq. Azərbaycan humanitar problemlərlə bağlı məsələlərdə xoş məram nümayiş etdirir. Deməliyam ki, hərbi əməliyyatlar başa çatandan sonra biz müharibənin yekunlarına əsasən bizdə olan bütün hərbi əsirləri vermişik. Hərbi əməliyyatlar başa çatandan sonra bu 6 ay ərzində biz sülh məramlılarla və Erməni tərəfin nümayəndələri ilə birlikdə işğaldan azad edilmiş ərazilərdə həlak olmuş 1600-ə yaxın Erməni hərbi qulluqçusunun məyitlərini Erməni tərəfə təhvil vermişik. Müqayisə üçün deyim ki, 1-ci Qarabağ müharibəsindən sonra bütün işğal illəri ərzində Erməni tərəfi itkin düşmüş Azərbaycanlı hərbi qulluqçulardan heç birinin məydini bizə verməyib. Bizdə belə hərbi qulluqçuların sayı isə 4000-ə yaxın olub. Bildiyiniz kimi biz hadisələrin gələcək inkişafının humanitar aspektini nəzərə alaraq Ermənistan Respublikasının işğaldan azad edilmiş ərazilərində avtomobil yolu boyunca yerləşən yaşayış məntəqələri arasında maneəsiz kommunikasiyanı təmin edirik. Bu gün həmin avtomobil yolunun 20 kilometrdən çox hissəsi erməni vətəndaşların istifadəsindədir və bu məsələdə heç bir maneə və ya çətinlik yoxdur. Bu da Azərbaycan tərəfinin xoşməramının təzahürüdür. Bildiyiniz kimi Rusiya tərəfinin təklifinə və Azərbaycanın razılığına əsasən uzun müddət mənim fikrimcə 1 ay ərzində Rusiya arasında təmiri işləri ilə əlaqədar Rusiyadan Ermənistana qaz Azərbaycan ərazisindən nəql edilib. Bu da münaqişədən sonrakı vəziyyətin normallaşmasına yönəlmiş xoşməram jesti idi. Belə nümunələr çoxdur. Bunları sadalamaqla vaxtınızı çox almaq istəmirəm. Sadəcə demək istərdim ki, biz öz tərəfimizdən həm sözdə, həm də əməli işdə hər şey edirik ki, münaqişədən sonrakı vəziyyət sakit şəraitdə, əsəbilik doğurmadan və Cənubi Qafqaz regionunda gələcək münasibətlərə sabitlik və müəyyənlik əsasında qurmağın zəruri olması nəzərə alınmaqla cərəyan etsin. Bununla bərabər Ermənistanda baş verən hadisələrlə, məs artmaqda olan Azərbaycanofobiya meylləri ilə əlaqədar öz mövqeyimi bildirmək istərdim. Mənim fikrimcə bu meyllər Ermənistanda hakimiyyəti və müxalifəti birləşdirən yeganə amildir. Anti-Azərbaycan hisləyası artıq bütün hədləri keçir. Özü də tamamilə əsasız olaraq. Mənim misal gətirdiyim, regionda baş vermiş bəzi faktlar bizim niyyətimizə, səhifəni çevirmək niyyətimizə dəlalət edir. Hərçənd sırf emosional və psixoloji baxımdan bunu etmək asan deyil. İşğaldan azad edilmiş ərazilərdə praktika olaraq hər şey dağıdılıb. Beynaxaq ekspertlər və jurnalistlər Ağdamı, Qafqazın Hiroshiması adlandırırlar. Füzuli şəhərində bircə salamat bina belə yoxdur. Azad edilmiş ərazilərdə olarkən oraların tamamilə dağıdıldığını görməyə yol var. Azad edilmiş ərazilərdə işğal dövründə evlər, ictimai binalar, dini abidələr, 60-dan çox məscid, qəbristanlıqlar və s. dağıdılıb. Ona görə də işğalın bizim hətta güman edə bilməyəciyimiz. Çünki biz həmin ərazilərə gedə bilmirdik. Dağıdıcı nəticələrinə baxmayaraq, Azərbaycan sağlam düşüncə və gələcək barədə fikirləşməyin zəruri olduğunu nümayiş etdirir. Ona görə də Ermənistanda baş verən proseslər, o cümlədən Azərbaycanın beynəlxalq qaləmdə tanınmış ərazisinin bir hissəsinin yenidən işğal etməyin mümkünlüyü barədə müxtəlif siyasi qüvvələrin bəyanatları, revanşizm qorxusu verən bəyanatlar. Əlbəttə ki, çox təhlükəlidir və ilk bədə Ermənistan üçün təhlükəlidir. Ona görə ki, bu nifrət və Azərbaycanofobiya siyasətinin nəyə gətirib çıxarmasını ikinci Qarabağ müharibəsi əyani şəkildə nümayiş etdirdi. Buna görə də biz Rusiya ilə, bizim strateji tərəfdaşımızla bundan sonra da qarşılıqlıla əlaqəli şəkildə regionda vəziyyətin normallaşdırılması üçün fəal iş aparmağa ümid edirik. Hərbi baxımdan biz vəziyyətin artıq normallaşmış hesab edə bilərik. Lakin siyasi İqtisadi, nəqliyyat və gələcək qarşılıqlı fəaliyyətin başqa aspektləri baxımından əlbəttə hələ çox iş görülməlidir. Təbii ki, biz ümid edirik. Rusiya bizim dostumuz, strateji tərəfdaşımız, qonşumuz kimi, sülhməramlı, bu gün Azərbaycan arasında olan ölkə kimi, bundan sonra da gərginliyin azaldılmasına və Erməni tərəfindən daha ayıq yanaşmasının üstünlüyünə şərait yaradacaq. Bizim ikitərəfli münasibətlərimizə gəldikdə isə bir daha deyirəm, Mən əminəm ki, Cənubi Qafqazda yaranmış yeni vəziyyət artıq bu gün bizim münasibətlərimizə yeni xüsusiyyətlər verir. Biz yaxın qonşular, mehriban dostlar kimi aktiv fəaliyyət göstəririk və bu sıx əlaqələrimiz sizin bugünkü səfəriniz buna daha bir sübutdur. Sizi görməyə çox şadam. Bir daha xoş gəlmisiniz. Çox sağ olun, hörmətli İlham Meydər oğlu. Məni növbəti dəfə qəbul etdiyinizə görə təşəkkür edirəm. Bu mənim Azərbaycanla səfərlərim zamanı xoş ənənəyə çevrilib. Siz qeyd etdiyiniz kimi, bu səfərlər müntəzəm xarakter alır. Öz növbəmdə məndə Azərbaycanlı həmkarım və dostumu qəbul etməyə hər zaman şadam. Həqiqətən də, nəyin ki Qarağaqda yaranmış vəziyyət, prinsipcə ümumi regiondakı vəziyyət bizim iki tərəfli əlaqələrimizdə, sizin Vladimir Vladimiroviç Putinlə birgə qarşımıza qoyduğunuz məqsədlər bütün səviyyələrdə daha müntəzəm təmaslar tələb edir. Sizin Vladimir Vladimiroviçlə müntəzəm təmaslarınız olur. Bu gün növbəti telefon danışığınızı baş tutub. Əlbəttə ki, mən bir daha tarixi yaddaşın qorunması ilə verdiyimiz əhmiyəti qeyd etmək istəyirəm. 98-ci ad gününü, doğulma belə gətirib ki, mənim Bakıya səfərim sizin atanız, Azərbaycanın dahi rəhbəri, bütün Sovet insanlarının xatirəsində əbədi yaşayan Heydər Əl Əliyevin anadan olmasının 98-ci il dövümünə təsadüf edir. Faşizm üzərində qələbədən danışsaq, o nəticə itibari ilə qəhvəyi vəba üzərində qələbəmizə imkan verən bizim o zamankı ümumi vətənimizin potensialının yaradılmasına böyük təhfə vermişdir. Biz hər zaman Heydər Əliyev oğlunun bu problemlərin həllində və bütövlükdə Sovet ittifaqının sənaye bazasının yaradılmasındakı xidmətlərini xatırlayırıq. Bu günə gəldikdə isə prezidentlərin müntəzəm təmaslarından əlavə hökumət başçıları səviyyəsində də işlər aparılır. Biz bu ay Azərbaycan hökuməti başçısının Rusiya Federasiyasına səfərini gözləyirik. Tez bir zamanda ortaq dil tapan və mənim zənnimcə koronavirus infeksiyası dövründə bir qədər aşağı düşən ƏMTƏ dövliyyəsinin bərpa olunması üçün gələcək addımları çox səmərəli razılaşdıran baş nazirlərin müavinlərinin rəhbərliyi ilə dövlətlər arası komissiya fəaliyyət göstərir. Lakin ƏMTƏ dövliyyəsinin praktiki 3 milyard dollar olması sanballı nəticədir. Bizim hədəfimiz həmçinin humanitar, təhsil, mədəni layihələri inkişaf etdirməkdir. Şəxsən sizin Azərbaycanda Rusiya ilə olan daimi diqqətinizi, Rusiya ali məktəblərinin filiallarının fəaliyyətini, universitetlərimiz arasında, o cümlədən bizim ümumi alma materi olan Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun iştiraki ilə həyata keçirilən birgə proqramları yüksək qiymətləndiririk. Bu həqiqətən də çox vacibdir. Bir daha vurğulamaq istəyirəm ki, biz koronavirus infeksiyası ilə qarşı mübarizədə daha səmərəli qarşılıqlı fəaliyyətin təmin olunmasını səmimi qəlb dan arzu edirik. Bu günlərdə Azərbaycana Sputnik V vaksininin birinci partiyası gətirilib. Bu ay daha böyük partiyalar gözlənilir. Bizim müvafiq idarələrimiz Azərbaycanda texnoloji bazanın mövcud olmasını nəzərə alaraq bu vaksinin burada istehsalının nizamlanması barədə konkret söhbət aparırlar. Sizin kimi bizdə Dağlıq Qarabağ münaqişəsinin üç ölkənin liderlərinin 9 Noyabr tarixli birgə bəyanatına və Yanvarın 11-də Moskvada sizin əyani görüşünüzün nəticələrinə muvafiq olaraq nizamlanması barədə razılaşmaların yerinə yetirilməsinə tərəfdarıq. Bizim sülh məramlı kontingentimiz sizin Rusiya və Ermənistan rəhbərliyi ilə həmin əlaqələrinizin gedişində razılaşdırdığınız vəzifələri yerinə yetirir. Bizim sülh məramlıların rolunu yüksək qiymətləndirdiyinizə görə sizə minnətdarıq. Sizin vurğuladığınız kimi, biz hər şeyi edəcəyik ki, hamı müzakirənin hər bir aspektlərinin başa çatmasını əsas götürsün. indi torpaqda detallarla məşğul olmaq lazımdır. Orda delimitasiya ilə demarkasiya ilə bağlı məsələlər var. Bu məsələlərin hamısı asan deyil, lakin hamısı həll edilə biləndi. Biz əminik ki, hərbi ekspertlər, diplomatların iştiraki ilə qarşılıqlı məqbul qərarlar barədə razılığa gələ biləcəklər. Humanitar Müsahidə mərkəzi bizim Fövqəladə Hallar Nazirliyi ilə birlikdə işləyir. Onlar Azərbaycandan olan həmkarları ilə birlikdə humanitar məsələlərin həllinə, yaşayış yerlərinin, nəqliyyat infrastrukturunun bərpasına kömək edirlər. İnsanlar hiss etməlidirlər ki, bu proses artıq gedir. Torpaqda real yaxşılaşma baş verir. 3 ölkənin, Rusiya, Azərbaycan və Ermənistanın baş nazirlərinin müavinləri, həmin ölkələrin liderləri tərəfindən yaradılmış işçi qrup çərçivəsində müntəzəm olaraq görüşür, Cənub Qafqazda bütün iqtisadi və nəqliyyat kommunikasiyalarının bərpası barədə liderlərin razılaşmaları ilə əlaqədar praktiki aspektləri nəzərdən keçirir. Əlbəttə, bu müxtəlif mərhələlərin çox müfəqqər səl müqayisəsi ilə bağlıdır. Lakin biz şübhə etmirik ki, bütün cənubi Qafqaz dövlətlərinin və onların qonşularının maraqlarının balansına nail olmaq zərurəti nəzərə alınsa, bu isə potensial baxımdan çox ciddi nəqliyyat hubudur. Onun əhmiyəti regional çərçivələri aşır. Onda biz müasir qlobal iqtisadiyyatda və lojistik zəncirdə öz ortağ mövqelərimizi əhmiyyətli dərəcədə möhkəmləndirə bilərik. Əlbəttə, bir məqamı xüsusi vurğulamaq istəyirəm ki, biz Azərbaycan ilə Ermənistan arasında münasibətlərin normallaşmasına səmimi qəlbdən maraq göstəririk. Hesab edirik ki, vaxt ilə uzadılmış münaqişədən çıxmağın iqtisadi aspektləri üzərində diqqətin cəmləşdirilməsi üçün birgə işlər bundan ötrü optimal çərçivələr yaradır. Əlbəttə ki, bu sözlər müharibənin humanitar nəticələrinin aradan qaldırılması ilə bağlı məsələlərə də aiddir. siz hərbi əsirləri, tarixi irsilə, dini irsilə bağlı hər hansı sui-istifadə hallarına yol verilməməsini xatırlatdınız. Biz bütün bu məsələlərin maksimum konstruktiv şəkildə həllinə kömək etməyi çox istəyirik. Beynəlxalq mədəni irsin qorunub saxlanmasına cavabdeh olan təşkilat kimi UNESCO da bu səylərdə iştirak etməkdə maraqlıdır. Biz bunu mümkün edəcək şəraitin yaradılmasına kömək etməyə hazırıq. Kömək etməyə hazır olan başqa beynəlxalq təşkilatlar da var. Təbii ki, biz bununla əlaqədar razılaşmalarda maraqlı tərəflərin mövqeyini nəzərə almalıyıq. Münasibətlərin ümumi kontekstini əsas götürsək, sizinlə tamamilə razıyam ki, indi bu mərhələdə, yəqin hər hansı başqa münaqişəli şəraitdə, münaqişədən sonrakı vəziyyətdə olduğu kimi baş verən bütün hadisələrin daxili siyasi prosesə proyeksiyası ilə bağlı aspektlər var. Lakin hörmətli İlham Heydər oğlu, sizinlə 100% həmrəyəm ki, bu cür qeyri-konstruktiv qoşa gəlməz xarakter daşıyan ritorika işə kömək etmir. Biz də öz töhfəmizi verməyə çalışacağıq ki, haqqında söhbət gedən iki ölkənin prezidentləri və Ermənistanın baş naziri arasında əldə edilmiş razılaşmalar konstruktiv nəticələrə imkan verən şəraitdə yerinə yetirilsin. Ümidvaram ki, bu gün və sabah Xarici İşlər Nazirliyində aparılacaq danışıqlarda biz Rusiya Federasiyasının prezidenti ilə sizin razlaşmalarınızın maksimum vicdanlı və dəqiq şəkildə yerinə yetirilməsi üçün iki tərəfli münasibətlərimiz çərçivəsində yaranan bütün məsələləri ətraflı müzakirə edə biləcəyik. Dağlıq Qarabağda və onun ətrafında münaqişədən sonrakı vəziyyətin nizamlanması prosesləri barədə fikir mübadiləsi aparacağıq. Yeri gəlmişdən bərpa işlərində planlaşdırılmış proqramlarda bizim şirkətlərin iştirakını hər tərəfli təşviq etməyə hazır olacağıq. Əlbəttə, daha geniş regional məsələlər, Xəzərin hüquqi statusu barədə konvensiyanı imzalamağa imkan vermiş qərarlar əsasında Xəzər problemləri barədə fikir mübadiləsi aparacağıq. Bundan əlavə, bizim BMT-də, ATƏT-də, Avropa Şurasında, Qara dəniz iqtisadi əməkdaşlıq təşkilatında birgə fəaliyyətimiz çox genişdir. Qorxuram nə isə unudum, amma sizə hazırda qoşulma məhəyyəkatında sədirlik edən dövlətin başçısı kimi bizim bu qurumda müşahidəçi statusu almaq barədə sifarişimizi dəstəklədiyinizə görə ayrıca minnətdarlığımı bildirmək istərdim. Plus u nas ogromnoye kolichestvo sovmestnoy deyatelnosti v ON, v OBSE, v Sovete Evropy, v organizatsii Chernomorskovo ekonomicheskogo sotrudnichestva. Боюсь что-то упустить, но хотел бы отдельно выразить вам признательность, как главе государства, которое сейчас председательствует движение неприсоединение, за поддержку нашей заявки на получение статуса наблюдателя в этой структуре. Спасибо. Спасибо большое, Викторович. Хотел бы Çox sağ olun, Sergey Viktorovich. Yalnız bunu əlavə etmək istərdim ki, Azərbaycanə Sputnik V vaksininin tədarük edilməsi məsələsinin Vladimir Vladimirovich ilə danışdığımız kimi operativ həllinə görə təşəkkürümü bildirmək istərdim. Bütün müddətlərə əməl edilib. Sözünüzün üstündə durmusunuz. Bu yaxında həmin vaksinin qarşılanması mərasimi keçirilib. Cənab səfir iştirak edib. Bu gün dünyada populyarlığı get-gedə artan belə gözəl vaksinə görə sizi bir daha təbrik etmək istərdim. Onun bizim üçün əlçatan olması əlbəttə buna şərait yaradacaq ki, biz bu bəlanın öhdəsindən tezliklə gələcəyik. Qoşulmama hərəkətində Rusiyanın müşahidəçi statusu mövzusuna da toxunmaq istərdim. Mənim fikrimcə tamamilə təbi yolardı ki, Rusiya bu statusu bizim sədrliyimiz dövründə alsın. Biz də öz tərəfimizdən nə mümkündürsə edəcəyik ki, məhz belə olsun. Buna görə bir daha sağ olun.